xəyallara dalıram. Aldığım hər nəfəsdə gül qoxunu alıram. Gəzib soraqlayıram səni eldən, obadan. Bir diləyim var mənim, yalnız Allah babadan. Qayıtsın geri zaman, Rüfət, yenidən doğul. Səni bərk qucaqlayıb, ayrılmayaq heç oğul. Gəzək yenə üçümüz, verib əl-ələ qoşaq. Xoşbəxt həyat yaşayaq, vuraq ömrü başa. Nə ayrılıq, nə hicran, qismət olmasın bizə. Sinəmiz dağlanmasın, heç yaşda olmasın gözəl. Əzizim ağlar oldum, sinəsi dağlar oldum. Balamı torpaq aldı, virana qaldı yurdum. Bu bütün bala itirən, evlad itirən anaların dilindəndir. Əziz bacım, ruhu şad olsun, başınız daima uzaq olsun. Mən həmişə özümə böyük bilmişəm, çünki yaşda da bizdən böyüdür, ağılda da hər cəhətdən bizə həmişə analıq edir. Mən də ona görə bu anamızın dilindən əvvəl balamıza bir şey yazdım. Son dəfə sən bizi tərk edən zaman gözünə baxmaqdan heç yorulmadım, yorulmadım ki, əlimi əlindən mən üzən zaman nə üçün mən yanıb qovrulmadım ki? Sandım ki, tezliklə dönərsən geri, arxanca bir qar da su atmadım ki? Əbilim, sənsiz gecəm çox keçdi oğul, gözümü qırpmayı heç yatmadım ki? Mən səni can parəm yola salarkən, qapını içərdən bağlamadım ki, sarılıb boynuna öpüb üzündən, qoxlayıb ətrini ağlamadım ki, öpdü aylar, inlər üşmüş xəstə, ruh kimi gəzdi, yaşamırıq ki, qardaşım evləndi, gəlin gətirdi, qol açıb ürəkdən oynamadıq ki, qol açıb ürəkdən oynamadıq ki, Allah ruhu şad eləsin, Allah səbir versin. Bu da Abdullahımızın adına yazmışım şeir. Bu şeiri mən dəyənim atamız qardaşımız, Əhməd qardaşım tərzində yazdım. 13 ildən sonra tapdım Nəzir Niyazi ilə. Bəslədim mən böyüdüm səni halal ruzi ilə. Adını qoydum Abdullah, şükür etdim Allaha. Haqqın yoluna gedib, ibadət etdim Allaha. Abdullah namaz qıldı, aşiqi oldu əlinin, namusunu qorudu vətəninin, qız gəlinin. Qarabağda vuruşub tanındı öz namı ilə, ruhunu təslim etdi o tək olan bir Allaha. Ruhunu təslim etdi o tək olan bir Allaha. Bizim şəhidlərimiz yalnız ruhlarını, sıcaq dərdimizə, onları Qarabağa təslim etdilər, başqa düşmənə yox. Allahımıza təslim etdilər. Allah ruhları şad eləsin. Allah balonun ruhunu şad eləsin. Allah cəmi şəhidlərin ruhunu şad eləsin. Mən təşəkkürümü bildirirəm Quran rəhbərliyi namizlərimə. Çox sağ olun, var olun. Allah hər zaman hamımızdan razı olsun. Təşəkkürümü bildirirəm Kəmalin xanıma, Sevinç xanıma, Təranə xanıma, hər kimin bu tədbirdə əziyyəti varsa, Allah hamısından razı olsun. Bütün anaların adından hamısına təşəkkür edirəm. Afət xanım, İraza xanıma, bu tədbirə gələn hamısınız var olun. Çox sağ olun ki, bizi bugün tək qoymadınız, gəldiniz. Allah bütün analara, atalara can sağlığı versin. Çox sağ olun. Gələn ayarlarınız var olun.